Selam aziz şagirdler. Bugün biyolojiden mövzumuz varsa boşluğu aktifidir. Bağırsak boşluklar tipi, çapıcıyların heyvanlar yarı aleminin ilk tipidir. Ve burada 3 sınıfı ayırırız. Hidrozoalar sınıfı, sifoid meduzalar, ve mercan hayvanları. Hidrozoalar sınıfının en meşhur numarası şirin su hidrasıdır. Bağırsak boşluklar tipinde çapıcıyrəli heyvanlar yarım aləmdə aid olduqlarına görə artıq rüşeym qatları formalaşır və rüşeym qatlarının ikisi var. O da endoderma və ektoderma. Endoderma qatı, bir də ektoderma qatı. Endoderma daxili qatdakı hüceyrələrin yerləşdiyi daxili qatdır. Ektoderma isə xarici qatıdır. Şirin su hidrası ümumiyyətlə 5-12 ədəd olan nədir? 30 çəkdim. 2, 4, 6, 7 ikisini buduyaq. Daha sonra bu şekilde gövdə hissəsi və ən sonunda döşənə hissəsindən substrata yapışır. Endoderma qatı daxilində yerləşən bizim də bağırsaq boşluğu dediyimiz hissəsidir. Tipin adı da buradan gəlir. Ektoderma qatı isə xaricdən gördüyümüz bədən səthini əhatə edən qatıdır. Hidrolarda ektoderma qatında müxtəlif tipli hüceyrələr yerləşir. 1. Dəri əzəli hüceyrəsi. Dəri əzəli hüceyrəsi bədən səthini xaricdən əhatə edən təbəqədir və dəri hüceyrəsinin alt səthinin əzəli hüceyrələrdə yerləşdiyinə görə hidranın rahatlıqla hərəkət etməsinə şərait yaradır. 2. Sinir hüceyrəsi. Hidralarda sinir hüceyrələri bu şəkildə uzun çıxıntılıdır. Formalaşmış bir sinir sistemi, sinirə aid bir orqan, baş beyinlə onurğa beyin olmadığına görə bu şəkildə informasiyanın ötürülməsi, çıxıntılı sinir hüceyrələrinin bir-birlərinə toxunaraq ötürülməsi hesabına baş verir. Xarici qatında yerləşən hüceyrələr qrupuna aiddir bu da. 3. Ola bilər dalayıcı hüceyrə. Dalayıcı hüceyrələrin quruluşuna gəldikdə daha çox qolcuqlarda yerləşir, qolcuq hissələrinə daha çox olur. Dalayıcı hüceyrələr bu şəkildə hüceyrələrdə bir ədəd hissedici tükcüyü olur. İçində əlavə bir kapsul yerləşir. Kapsulun daxilində zəhərli maddə olur və ucu iyi şəkildi spiral formasında vurulmuş sapı olur. Hissedici tükcük hər hansı bir qıcığı qəbul etdiyi zaman bu içərdəki spiral şəklində vurulmuş sap çölə atılır və ucu da iyi şəkildə olduğuna görə bu şəkildə hansısa bir orqanizmin bədəninə ilişir. Sapı çıxartdıq buradan sifirə. Kapsulun daxilindəki zəhərli maddə bu sapın içindən gedən kanalına tutduğu orqanizmin bədəninə yer edilir. Və kiçik ölçülü orqanizm isə ümumiyyətlə yedirici olur. İri ölçülü orqanizm isə bölgəsəl bir keyilməyə, zəhərlənməyə səbəb olur. Dalayıcı hüceyrənin bağırsaq boşluqlarının spesifik xüsusiyyətlərindən biridir. Həm qidalanmalarında, həm düşməndən müdafiə olunmalarında iştirak edir. Dördüncü hüceyrə aralıq hüceyrədir.
Aralıq hüceyrələri plastik enerji kimi təsəvvür edə bilərik. Bu aralıq hüceyrələrdən lazım olan hər hansı bir hüceyrə formalaşır. Ya da hidralarda regenerasiya qabiliyyəti də yüksək səviyyədədir. İtirilmiş hər hansı bir üzv orqan varsa, aralıq hüceyrələr hesabına bərpa olunur. Ya da dalaycı hüceyrələrin də özü. Dalaycı hüceyrələr bir istifadəlikdir, sonradan məhv olur. Amma təbii ki, yenə dalaycı hüceyrə formalaşmalıdır, aralıq hüceyrələrdən formalaşır. 5-ci və 6-cı tip ektoderma hüceyrələri qamətlərdir. Yeşil qamət olan yumurta hüceyrə və erkək qamət olan spermatozoid. Yumurta və hüceyrə və spermatozoid qamətlər olduğuna görə yaz və yay aylarında müşahidə olunur. Çünki cinsi yolla çoxalma, qeyri-əlverişli çoxalma üsuludur, yəni qeyri-əlverişli şəraitdə baş verən bir üsuldur. Ona görə də payız aylarında hidranın qolcuqlarına yaxın hissədə spermatozoidlər formalaşır, döşənəyi dediyimiz hissədə isə yumurta hüceyrə formalaşır. Amma yaz və yay aylarında hidranın ektoderma qatına nəzər salsaq, sadəcə bu 4 tip hüceyrəyə rast gələrik. Daxili qatı dedik ki, bağırsaq boşluğu var, tipin adı da oradan gəlir və bu endoderma qatıdır. Endoderma qatında sadəcə 2 tip hüceyrə olur. Biri vəzli hüceyrədir, digəri isə qamçılı həzm hüceyrəsi. Qamçılı həzm hüceyrəsi. Vəzli hüceyrənin funksiyası nədir? Xüsusi fermentlər sintez edir və bağırsaq boşluğuna tökür. Bağırsaq boşluğunda olmuş qida hissəsi də başlayır kimyəvi həzm uğramağa. Qamçılı həzm hüceyrəsi isə qamçısı olur. Qamçısı həm bağırsaq boşluğuna doğru, qidanın daxilə doğru hərəkətini təmin edir, həm də tək boşluqlar ağız boşluğu olduğuna görə, yəni qidanın daxil olub və xarici olduğu dəyil eyni olduğuna görə, lazımsız qida maddələri bədəndən atılanda həmin kibrilər hesabına yuxarıya doğru, ağıza doğru qaldırılır. Qamçılı həzm hüceyrəsinin həmçinin yalançı ayaqları var. Vəzli hüceyrələr hesabına baş vermiş kimyəvi həzmdən sonra yalançı ayaqlar parçalanmış qida qalıqlarına daxillərinə doğru çəkir, tutur yalançı ayaqları ilə və hüceyrə daxili həzm baş verir. Hüceyrə daxili həzmdən sonra isə lazımsız qida qalıqları bağırsaq boşluğundan kirpiklərin hesabına ağızda doğru qaldırılır və bu şəkildə də bədəndən atılır. Bir də qidasını tutduğu zaman dedik ki, dalaycı hüceyrələrdən istifadə edir, qolcuqlarında daha çox olur buna görə də və qolcuqları ilə tutduğu qidanı təzədən ağız boşluğuna salır. Burada endoderma qatının vəzli və qamçılı həzm hüceyrələri hesabına həzm prosesi gedir. Lazımsız hissələr kirpiklərlə, qamçılarla daha doğrusu qaldırılır və ağızdan yenidən atılır. Bu dalaycı hüceyrələr və saydığım hüceyrə tipləri sporik meduzalar və mərcan mörkləri sinfinə də aid edilir. Hidraların cinsiyyətləri, ayrı cinsiyyəti deyilər, hermafroditdirlər və hermafroditdirlər, çünki bir fərdin üzərində həm yumurta hüceyrə, həm də spermatozoid yerləşir. Hər iki cinsiyyət hüceyrəsi bir fərdin üzərində yerləşirsə, bu adlanır hermafrodit orqanizm. Ayrı-ayrı fərdlər üzərində yerləşirsə, o da olur ayrı cinsiyyətlilik. Hidralar hermafrodit orqanizmlər olsa belə, mayalanmaları çarpaz gedir. Başqa bir fərdin spermatozoid ilə bir hidranın yumurta hüceyrəsi mayalanır. Bu şəkildə mayalanma çarpaz gedir, amma hermafroditdirlər. Daha sonra dediyi regenerasiya var. Regenerasiya. Regenerasiya bədən hissəsinin bərpası deməkdir. Hidralarda itirilmiş hüceyrələr və ya qolcuqlar yenidən bərpa oluna bilir. Bu da, bu bərpa olma da adlanır regenerasiya. Sinir sisteminə gəldikdə sinir hüceyrələrin hesabına baş verir. İfrazat sistemlərinə gəldikdə xüsusi bir ifrazat orqanları yoxdur, bütün bədən səthi ilə baş verir proses. Tənəffüs sisteminə gəldikdə xüsusi bir tənəffüs orqanları yoxdur. Canlı hüceyrələrin hamısı bütün yəni bədən səthi ilə oksigeni mənimsəyirlər. Bu şəkildə hərəkətlərinə gəldikdə əvvəla qolcuqlarını substrata qoyur, daha sonra döşənəyini qaldırır,
döşeneğini yere koymak zorunda kolcuklarını kaldırır. Ve bu da adlanır mayalı hareket. Sfoid meduzalara geldik de. Sfoid meduzaların Aurelia növü var. Aurelia növü var. Sfoid meduzalarda da hidralarda dediğimiz quruluş onlara aittir. Mərcan paliflerden elə kırmızı mərcan otlarının hareketinden kırmızı mərcanlarla ayırt edə bilərik. Həmçinin aktiniyanı ayırt edə bilərik. Belə. Bağırsa boşluqlar tipinin spesifik xüsusiyyətləri nə olur? Dalayıcı hüceyrələrinin olması. Hər biri suda yaşayan orqanizmlərdir. Bəziləri daha dərin və səthdə substratı yapışmış şəkildə yaşayır. Bəziləri isə sudan asılı şəkildə yaşayır. Hamısı adətən hermafroditdir. Yumurta hüceyrələri və spermatozoidlər eyni fərqdədir. Çox havaları zaten su şəraitində gedir. Hidralarında digərlərindən fərqli olaraq qeyri-sisi çoxalmanın tumurcuqlama növü var. Tumurcuqlama yolu ilə də çoxalabilir. Tumurcuqlama əlverişli şəraitdə baş verən çoxalma tipidir. Bu zaman hidranın döşənək hissəsində çıxıntı formalaşır. Tumurcuqlarını yəni bu çıxıntı daha sonra qolcuqları ağızı formalaşır. Ən son döşənək hissəsi də əmələ gəldikdən sonra ana fərddən ayrılır və özü müstəqil substratda yapışmış mini hidra olur. Hidraların bədənində şüalı simetriya var. Bu da nə deməkdir? Qolcuqların əsası şüalları keçirsək, qolcuqların sayına uyğun, hər bir sağ tərəf sol tərəfə bərabər olmuş olur. Bu da adlanır şüalı simetriya. Dərsimiz bu qədər. Dinlədiyinizə görə minnətdarım. Sualı olan varsa ya da növbəti dərs izahlarında istədiyiniz mövzular varsa, şərh bölməsinə qeyd edə bilərsiniz.